Salam dostlarım, mən Amirad YT kanalı, Amirad. Gördünüz kimi dostlar, bu indi yeni bir mövzu ilə qarşındayım. Yəni əslində yeni mövzu deyil. Dünən yosrayın ki, Illuminati o videoda, yəni pul qazanma videosunda başımıza qarışan Illuminati olayı sırrını çözdüm dostlar, çözdüm və sizlərə göstərmişdim bunun əvvəlki videosu, yəni dünkü videoda göstərmişdim və bugün bir başqa şeylər gəldi. Yəni nimsiz Illuminati'ya aid olduğuna görə ben nə qədər araşdırdım və buldum. Illuminati və nimsiz bir. Yəni bu nimsizi də yaradan kim, Illuminati də yaradan kim? Onların hepsini sizlərə bugün və şimdi deyəcəm. İlk öncə dostlar, yenə həmişə kimi nimsiz proqramı, yəni pul qazanma proqramına giririk. Dostlar, bu proqramı yükləsiniz, pul qazana bilərsiniz, gündə 20-30 azını sat, belə qazana bilərsiniz. Bundan əvvəlki videondan da, əvvəlki videomda qoymuşdum, internetdən pul qazanma 2018. Kanalımda var bu video, baxarsınız, oradan qazana bilərsiniz. Hər neysə, keçək işimizə. Gördüyünüz kimi dostlar, burada belə bir açılsın dostlar, göstərəcəm sizə. Burada belə bir şey var, necə deyim sizə, qəbristanlıqdır, bir nəfər var, üstündə yazılar var sonra. Bax, belə bir şey var, bu da Illuminati'ya biraz qabağa aparan bir proqramı. İpucu kimi bir şey ola bilər yani dostlar. Gördüyünüz gibi böyle bir şey. Bunlar birbirlerine alakalı. Neden mi dostlar? Mesela bu şekilde, haydi bir girelim şeklinde. Bakın dostlar siz. Bunları bir kırağa çekelim ki. Şöyle çekelim. Şunu düşürelim. Evet dostlar. Aha. The life, the flame in the flood. Yəni uçaqla uçmaqdır, flood uçmaq deməkdir. İngiliscəm tam da yaxşı deyil, amma məncə uçmağa aid belə bir söz var burada. Flood ya uçaqdır, yəni samolyotdır, təyyarədir, ya da ki uçmaqdır. Məncə belə bir şeydir. Amma burada gəmi işarəti var, üzərində ildırım və yanır. Gördüyünüz kimi dursa xəritədir. Başdan yaxı xəritədir bu, görsədir. Burası, məncə bu, dostlar, Illuminati yoldur. Çünki buradan gördüyünüz kimi hər şey var. Yəni dənizi keçir, nə bilim, canavarlara rast gəlirdi. Bu görsətdiyiniz kimi, bu qələmi çıxardım burada. Baxın, səhv çəkdim. Oynayım. Baxın, dostlar, canavar. Canavarlara rast gəlir, sonra gəmi ilə gedir, canavarlara rast gəlir, orada meşəyə çatır. Nə bilim sonra, burada da meşə var. Sonra burada yanır, burada da meşədir. Belə bir xəritədir, yəni aparır. Yəni bizi bəlkə Illuminati aparan yollardan biridir. Hər neyse dostlar, ikinci göstərəcəyim şey sizə. Ha, bir də ki bu, ikinci şəkli dostlar. Burada da, aha, videonu saxladım. Aha. Burada da sizlərə baxalım. Bu nəyəsə mən oxuşadıram. Bu qapı nədir? Və bu qapının içindən bir insan çıxır və qapının üzərində bir, yəni ki, mason hərfləri ilə, yəni mason da Illuminati deməkdir. Masonların hərfləri ilə nəsə yazılır. Bu bir ipucu ola bilər. Mən bunu oxuya bilmədim. Baxalım. Yəni oxuyayım. Aha. Orada. Dostlar, mən bunu oxuya bilmədim. Əgər bacara bilən varsa, gözləri yaxşı görən varsa və ingilis dilisi yaxşıdırsa və Manson dilini bilirsə, yəni Amerika dilini bilirsə, Manson'la Amerika dedim, amma məncə onların ilişkisi var dostlar, hər neysə. O dili bilirsə, bunu oxusun tərcüməsini, yorumlara yazsın, onu da araşdırarıq dostlar. Aha, bunu da silim buradan. Sonra isə dostlar, görürsünüz, gəmi ilə gedir. Aha, bu da belə belə. Bunda çox görsənəcək şey yoxdur. Əsas məzun olay da bu xəritədir. Bir də ki, bu qəbristanlıq bir nəfər çıxıb o.
Ha, ikinci ipucu isə dostlar, bu proqram məncə İlluminatiya aiddir, onun üçün ipucular axtarırıq dostlar. İkinci ipucumuz isə dostlar, aha burada olan, buna baxmamışam, bəlkə bu da ola bilər. Haydi baxalım. Ha, dostlar, Amerika. Mason Amerikanın adı yani. Yəni ki, mən bir 2-3 il əvvəl oturmuşdum televizorda. Belə bir baxırdım, Amerikanlıqdan oturmuşdular, söhbət edirdilər. Elə ki, hamı qabaq gözü də bağlı, paltar giymişdilər, hamı da başı da bağlı idi. Amerikanı yönetirdilər. Onlar da Mason idi, Mason da İlluminati deməkdir. Dostlar, baxın, burada da bir xəritə var. Fikir verin, bak. Fikir verin dostlar, bu şəkildə, bu şəkildə, xəritə kimidir. Sonra baxın, burada sıxırlar adamları. Belə bir şeydir dostlar. Bundan mən çox bilmirəm. O bilsə ama xəritədir. Dəqiq onu bilirəm. Her neyse dostlar. Bu proqramın ən dəqiq bilirəm ki, bu İlluminatiya aid bu proqram. Sizcə nədən? Əsas şeydir ki, bu ola bilər. Çünki bu İlluminatiya bir de oxuyun da üzerinde yazılı olsun. Benim de görsün müsün? Bunu sildik dostlar. Mesela bakın kabağındaki 4 tane harfi sildik. Silek. Görün ne amele geldi. Dostlar okuyun. Ah silindi ki. Dostlar bak. Fırı harfleri silindi. Ve amele gelen masum. Mason da illüminat demek. İlluminati de tapan insanlar tek göz. Yani ki bu işarete tapırlar da. Yani tapırlar yani inanırlar. Bu da onun bir kitabıdır. Bunu demdeyi bilmiyorum. Üzerinde sertifikat gibi böyle bir şey yazılıp onu da tapı bilmedim. Benim ki. Aha dostlar. Ve üçüncü ahırıncı pumuzumuz hiç programda değil. Yani hamının bildiği bu YouTube kanalında yazıcıyız. Mən deyirəm ki dostlar sizə Nimsiz İlluminatiya aiddir. Yəni çünki məncə onu mən tapmışam ilk öncə. Baxaq dostlar, burada yazalım Nimsiz İlluminati. Yazaq dostlar. Dostlar nə gəldi? Nimsiz 10.000. Üzərində isə dostlar mən bu şəkli deyəsən bayaqki xəritəyə oxşatmadığım oyun kimi təsəvvür edirəm. Görsənim sizə. Bu. Baxın dostlar yaxşı. Bu elə bilirəm ki bayaqki gördüyüm gözü onu da görsənim sizə. Bayaq gördüyüm onu sin. Bayaq gördüyüm burada görmüşdüm dostlar. Məncə onu oxşadıram. Birbirine alakalı olabilir yani dostlar. Görsedim burada burada ve bunu okşuyor. Dostlar sizde de okşuyor. Çünkü bence okşayır. Çünkü bayağı onunla bunun arasında bence fark yok. Olabilir az olabilir. Çünkü okşayır. Hatta nasıl çok okşuyor dostlar. Birinci şekilde yok. Birinci şekilde Amerika yazıyor. Amerika'da bence masonlara ait. Aha. Böyle gördüğünüz gibi bunlar. Keçe yine hemen YouTube kanalına. Açılsın dostlar. Aha dostlar. Dostlar, eğer bu Illuminati'ye ait olmasaydı, yani ki bu Nimses programı, çünkü Nimses yazdık ne geldi dostlar? Aha. Nimses yazdı, geldi Nimses 10.000. Bu neden biz mən deyirəm ki İlluminatiya aiddir. Dostlar bir tane şey göstereceğim size burada. Bakın dostlar. Aha dostlar alındı. Aha dostlar, bakın profil resmi, kanalın profili.
Bakın dostlar, göz şekli. Yəqin ki görürsünüz, piramidadır, nədirsə, üç bıcaqdır, içərisində göz şekli. Bu Illuminati'nin, mən dedim sizlərə, neydi, onu tapıladı, ona inanmırlar yəni. İndi bu göz şeklini gördünüz burada. İndi girelim sesə. Nimses, aha bunu sineyim burada. Gire. Açılır, açılır. Gözdeydik dostlar. Aha dostlar, geldik, çatdıq. Açın, açın, açın. Aha dostlar, və gördüyünüz bu göz şəkli. Görürsünüz dostlar, həm orada var idi, həm də burada. Yəni bu boş şey ola bilməz, yəqin ki əlaqəndirilidir. Məncə bu proqram masonlar tərəfindən yaradılıb. Çünki yoxsa bunu burada satmazdılar yani. Freemason. Yani burada böyle bakanda cidden göz şekli adamın şeyi. Ama buradan hırı sözlerini silende de o emele gelir mason. Bence dostlar bu Illuminati'ye aitti. Bence. Ama bence Illuminati'ye aitti dostlar. Dostlar buradaki yani ki bu programı da biraz size tanıdım. Eğer bakmamışsa bu evvelki videoya. Bu proqramdan isə dostlar, gözləyin bitirinə basılsın. Bu nə var? Ha, bu heç. Mənə bilmiş. Dostlar, bu proqram elə bir proqramdır ki, burada dostlar biz pul qazanırıq, yəni. Məsələn, mən 15.671 nimses qazanmışam. Günlük gəlirim də 1039 nimsəsdir. Dostlar, bunlarla məsələn nə istəyirsiniz ala bilərsiniz. Məsələn göstərim sizə. Nəysə. Görsədə biz Instagram-ın olduğumuz üçün biraz bunlardan görə sifariş verə bildiksə. Aha, baxın dostlar, aktivliyi yaradmaq üçün 15.000 verməliydik. Onu da sizinlə verək dostlar. Bizim 15.000 nə qədər planımız var? Aktivit Content Sur. Aha, dostlar, gördüyünüz kimi açıldı. Və aha, bunu çatmır. Çünki verdiyi yamısını ora. İndi gəlirimiz 600 manat pulumuz qaldı. Bu nədir? Biz bunu atdıq, amma nəsə açılmadı dostlar. Ən nəsə dostlar, bizim onsuz konumuz Illuminati'ya aid idi. Sağ olun, salamat qalın. Kanala abunə olmağı və video bəyənməyi dostlar unutmayın. Daha çox belə videoların gəlməyini istəyirsə, yorumlara, yəni şərhə yaza bilərsiniz. Və necə video istəyirsə yazın. Mən həmin videoları, əlbəttə ki, bu videoları necə eləmişəmsə, həmin videoları da düzəldəcəm, yəni atacam şeyə, YouTube-a. Dostlar, əslində mən bu videoları belə bir video çəkməyəcəkdim, çünki ilk öncə o proqram yüklədim, pul qazandım əlbəttə ki, ondan nə qədər. Və qabağıma bu video çəkəndə qabağıma çıxdı, yəni ki, əvvəl keçmiş videolarıma baxanlar bilir, çıxdı və mən də bu konu da məni tutdu, yəni Illuminati, onu da davamını aparıram yavaş-yavaş. Dostlar, hələsə çox uzatmayayım, sağ olun, sağ olun, video beləməyəm, kanala abunə olmağı unutmayın, bay bay.